Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız keçmiş müdafiə nazirlərindən biri Rəhim Qaziyevdir. Biz onunla ölkədəki siyasi proseslərdən, həmçinin 24 il əvvəl Şuşanın və Laçının işğal səbəblərindən, o cümlədən Aprel savaşının, Aprel hərbi əməliyyatlarının nəticələrindən danışacağıq. Hoş gəlmişsiniz Rəhim bəy. Hoşçakalın olsun. Təşəkkür edirəm. İlk olaraq soruşaq. Bu may ayıdır. May ayında 24 il əvvəl iki rayonumuz ard-arda işğal olundu, Şuşa və Laçın. Sizcə Şuşa kimi bir şəhərin, bir qalanın işğalı səbəbləri nə idi? Niyə işğal olundu? Mən səbəblərini təbii ki, qısa müddətli verilişdə hamısını araşmaq mümkün deyil. Səbəblərinin ən birincisi, baxmayaraq o dövrdə biz yenicə Müdafiə Nazirliyi qurmağa başlayırdıq. Çox qeyrətli balalarımız da vardı. Həmin qeyrətli balalarla bütün ölkənin mövcud həm hakimiyyət, o dövrdə olan müxalifət gücləri birləşib, bu məğlubiyyətdən biz çox rahat qutara bilərdik. Təəssüflər olsun ki, o olmadı. Və 92-ci il, aprelin 20-sindən Həmin ilin mayın 18-sinə qədər oturaq mitinglər getdi ölkədə. İndi sadəcə o müqayisə üçün mən sizə bildirmək istəyirəm ki, bu günləri Qarabağ ətrafında vəziyyət gərginləşib. İndiki hakimiyyət imkan verər ki, durub müxalifət və ya kimsə hakimiyyətə gəlmək uğrunda bir mitinglər keçirsin və yaxud da yox. Təsəvvürün, yenə deyirəm, mayın 20-sindən Heydər Əliyevin tərəfdarları Martın 20-sindən Aprel 1993-cü ilin aprelin 20-sindən çıxdılar Ali Sovetin qabağına. Murtuza Ələsgərov, Ramiz Rızayev, rəhmətli Siruz Təbrizli və bir çoxları ki, Heydər Əliyevə məhdudiyyət qoymuşlar. Təbii, mən onu düzgün saymıram. O özü ilə ən böyük qanunvericisi 65 yaşından yuxarı kimsə prezident ola bilməz. O dövrdə ki, bu prezidentin özünün sığortalamaqdan ötürü və Heydər Əliyevindən bir seçkiyə girməməkdən ötürü olan bir şey idi o. Və bunlar da çıxmışlar ki, yaş sənizi götürülsün. Amma siz təsəvvür edin, 6 aylıq müdafiə nazirimiz var, nazirliyimiz var. 6 aylıq müdafiə nazirliyin bir dənə hərbi təlim görmüş normal taboru yoxdur. Hamısı yenidən yaradılır. Təsəvvürləyin, bizim Sovet dövründən qalma Daxili İşlər Nazirimiz var idi, hərbi prokurorluq var idi, Milli Təhlükəsizlik, KKB Dövlət Təhlükəsizlik Komitəsi var idi. Amma Müdafiə Naziri SSR-də bizdə dənə də Moskvada idi, bütün SSR üzrə. Yoxumuz idi. 88-ci ildən də başlamışdı ermənilərin torpaq iddiası ilə elan olunmamış müharibə. Ermənilərin də arxasında Rusiya, indi kimi də onu arşıq deyə bilmirlər. Fransa və liberal mövqeyi tutan zahirən, daxildən erməniləri kifayət qədər dəstəkləyən Amerika. Azərbaycanda hələ ki, SSR-dən təzəcə ayrılmış 91-ci ildə müstəqil heç nəyə yoxdur. Təsəvvür edin, biz böyük bir sistemin tərkib hissəsi idik. Hətta Azərbaycanda onda olan sənayi müəssisələri ki, vardı. Onlar həmin sənayi müəssisələri Xam maldan başlayıb son materiala qədər bir şey istisal eləmək gücündə döyüdü. Həmin də SSR ilə qurulmuş ki, bir komplekt, bir hissəsi başqa Qırğızstandan gəldi, bir hissəsi Rusiyadan gəldi. Yəni, bizdə bütün o köhnə sistem dağılmışdı, təzəsi qurulmamışdı. Eyni dövrdə də müdafiə naziri. Mən müdafiə naziri təyin olunana qədər 5 ayda 3 dənə müdafiə naziri dəyişmişdi. Yəni, Şuşa və Laçın hakimiyyət savaşının qurbanı olub. Belə demək mümkündür? Qeyd-şəssiz. Əgər mənim bu iradıma ki, güvə ki, özümü mən sportalamaq məqsədindən bu deyirəm, bax, sizin bu redaksiya, sizin bu yer Allah şahid olsun, mən onları dəvət edirəm. Baxlarla. Mən müdafiə nazir olaraq məsuliyyət öz üstündən atmaqdan ötürü bunu demirəm. Amma real şəraitdən danışıram. Bax, təsəvvür edin, deyirəm, Heydər ayın 27-28-də kimi, aprelin 28-də kimi Heydər Əliyevçilər gecə-gündüz orada mitinglədilər ki,
gəlsin, Heydər Əliyev yaş senzi götürülsün. Götürülmədi. Həmin ərəfədə siyasi mübarizə biraz da qızışdı. Ayaz Mütəllibovun tərəfdarları Hacı Əbdülün rəhbərliyi ilə onları sıxışdırıb çıxartdılar. Onda Heydər Əliyev silər zəif idi. Ayaz Mütəllibovun silər güclü çıxdı, onları qovdu meydanına. Özləri gəldi, orada da çadır qurdular. Bəs Rəhim bəy, Müdafiə Nazirinin siyasi intriqaların, siyasi proseslərin içərisində olması nə dərəcədə normal idi? Sizi nəzərdə tuturam. Mən yox, mən hasısa yazdı, mən hasım mitingdə geyib orada iştirak eləmişəm. Var mı sizin əlinizdə belə fakt? Video görüntülər var. Harada? Ora gəlib çatacağım, xanş edəm, tələsməyin. Təbii deyirsiniz, mən mayın 14-də əmir vermişəm ki, hər hansı Müdafiə Nazirinin zabiti gedən siyasi oyunlarla iştirak edərsə, o qovulacaq sistem, Müdafiə Naziri sistemindən. Və həmin əmirə əsasən də Pəhminazevi mən oradan qovmuşam. Müdafiə Naziri sistemindən. Bu fakt, o dövrdə Pəhminazev bizdə hərbi komissarlıqda işləyirdi, muavin. Özü də sağdı, sorusa bilərsiniz. Yəni, mən o hərbi Müdafiə Naziri ola-ola torpağımızın müdafiəsi üçün əlimdən gələn eləmək, qeyrətli balaları səfərbərləyib, torpağı müdafiə eləmək üçün əlimdən gələn eləmişəm. Amma bir var ki, əlindən gələn kifayət eləyər o mübarizədə qalib gəlmək. Bir də əlimizdə olan heç nə yox, nə ilə qalib gəlmək? Həmin dövrdə yenə, bir həftədən sonra da Ayaz Mütəllibov suları qovdular, xalq cəbhəsinin adamları gəldi hakimiyyət, meydana. Ta 18-də kimi, hakimiyyət dəyişənə kimi. Və salam. Amma burada nə var? Mən indi gətirdim, çox təəssüf, kaset keyfiyyəsiz oldu. İstəyirdim ki, onu qoysun. Mən biraz əvvəldən irəliyə gedib onu deyim sizə. 16 may 92-ci il. Mən 14-dən 15-də keçən gecə. Gəncədə oturmuşdum, qonaq evində. Coranda bizim 2700 nəfər döyüşçünü hazırlayırdıq. Qısa müddətli döyüşü təzərdən Şuşaya hücum üçün. İşqal altına düşmüşdü. 37 nəfər əmin dövrdə Gəncədə 104-cü diviziyada Əfqanistan müharibəsini keçmiş zabitləri necə ki? İndiki valideynlər uşağına müəllim tutur, institutu hazırlaşır. Mən pulla 37 zabiti tutmuşdum. Bizim zabitlər bizim Coran hərbi şəhərciliyində qısa müddətli təlim keçib döyüş hazırlayırdılar. Bunu hamı da bilir və mən 14-dən 15-dən keçən gecə məcburi Daşkəndə getməli oldum. Çünki 29 apreldə mən Qrasovlu gətirib Azərbaycanda Şəkidə ilk Azərbaycan ordusunun, Rusiya ordusunun Azərbaycandan çıxması üçün, keçmiş Sovet ordusunun Azərbaycanda yerləşməsi, ilkin işçi protokolu hazırladıq. Onda hələ Qrasov müdafiə naziri deyildi. Deməli, Müstəqil Dövlətlər Birliyinin birləşmiş silahlı qüvvələrin Ali Baş Komandanın maviniydi. Gətirdim, protokol hazırladıq. Protokolu da sizə təqdim eləyə bilərəm, havaq istəsəz. Və ondan sonra mən, lazımı mən Müdafiə Nazirinin rəhbər işlərini göndərdim Moskvaya ki, o son variantını hazırlasınlar. Və 14-də mənə zəng elədilər ki, 15-də Daşkənddə MDB-nin samit olacaq. O samitdə Qrasov deyir ki, Rəhim Qazıyev müdafiə naziri gəlməsə, ordunun Azərbaycandan çıxarılması haqqındakı protokolu qol çəkməyəcək. Mən də təsəvvürləyin, Azərbaycanda mitinglər gedir, həmin gecə, yəni 14-də Ayaz Mütəllibov parlament iclasına gəldi hakimiyyətə. Bax, bir öpüşmə, bir qucaqlaşma var ki, parlamentdə video durur, büyüsün, baxsınlar. Orada Şuşa gedib, heç kimi vecinə döyür. Laçın gedir, heç kimi vecinə döyür, cəmat kreslo qında da bilir. 14-dən 15-dən keçən gecə mən ürəyimdən qaraqan axa-axa getdim Daşkəndə. Özə reis, yəni Bakı Daşkənd. 15-də orada hadisələri danışmıram, imzatdıq. Məni Gəncədən Bakıya yola salanda, indiki Serbiyadakı Azərbaycan böyük elçisi, Eldar Həsənov Gəncə Milis İdarəsinin rəisi idi. O yola saldı bir də 104-cü diviziyanın komandanı General Şerbak. Getdi. O da protokola qoldu, təsəvvürləyin. 164 il
Azərbaycanın təfiyi altında zən. Azərbaycan milli hökumətini işğal eləmiş. Rus imperiya ordusunu. 11-ci ordunu, bizə xilasçılar ordu deyirlər, abidə də yaptırmışdılar. Onun Azərbaycandan çıxması üçün protokola, rəsmi protokola imzaladı, 164 il. Onun dövlət başçısının xəbəri var idi mi orada? Dövlət başçısı var idi ki onda. Bax, söhbət ondadır da, ay, çox hörmətli xanım. Yaqub Məmmədov uzaqlaşdırılıbdır. Ayaz Mütəllibov bir gecə gəlib uzaqlaşdırılıbdır. 15-i mən ona imza atan günü Azərbaycanda hakimiyyət yoxdur. Ayın 17-si Səqəmbər parlamentin sədri seçilən gün Laçın işğal olundu. Bu təsadüf idi mi? Yox, ona gəlirəm mən. Xeyr, təsadüf zat deyildi. Bax, gəldim mən orada imza attım. Qayıtdım. Gecəli ilə də qayıtdım. Qayıtdım, daha Bakıya dönmədim. Bina təyyarə limanına 16-ci səhər-səhər birbaşa uçdum xüsusi yaqqıq təyyarəsi ilə Gəncəyə. Gəncədə mənə yenə qarşıladı Eldar Həsənovuna Şirvak. Özəl də dedi ki, həm cənab nazir, söhbət bundadır ki, dünən bir yaxşı iş olub da onu uzatmıram, onun hələ ki, bura dəxili yoxdur. Amma pis iş oldu siz gedəndən sonra. Coranda olan 2700 döyüşə hazırlaşan qüvvələrdən 2500-ün şəhərdən adamlar cavab aparıbdır hakimiyyət çevrilişinə. Siz təsəvvürləyin, mən idarə etməni itirdim. Bax, Eldar Həsənov da şahiddir. Şerbak rəhim. Onları kim aparmışdı sizcə? Gəlirəm ona. Həmin təyyarə ilə qayıtdım. Hara qayıtdınız? Bakıya. Mən təsəvvürləyin, inanın ki, bütün sistem pozulubdur. Özümü idarə eləyə bilmirəm. Gəldim Ali Sovetin qabağına. O diski gətirmişəm sizə. Sadəcə keyfiyyəti biraz pisdir. Siz də baxarsınız, o qulaqçığı ilə görərsiniz. Gördüm, Əbülfəz bəy, çıxış eləyir. Millət yığılıbdır, 40 min, 50 min. Bayram, hakimiyyət hələ gəlibdir, xalq cəbhəsi, hamını qovubdular. Həmin 2500 corandan gələn, 2500-ə qədər də qüvvə Laçın, Şuşa və digər döyüş bölgələrindən Bakıya gətirilən qüvvələr. Ali Sovetin binası ilə televiziya şirkəti avtomatlı əsgərlərlə mühasirə olunubdur. Qarşıma çıxan ilk əsgərə bir dənə şillə vurdum. Siz buraya kim gətiribdir? Sonradan üzr istədim ondan. Onun nə təqsiri var? Gəl dedim, ay qardaş, nəyi bayram eləyirsiniz? Laçın gedir. Torpağı olmayan, ölkə, torpağı olmayan millət, dövlət qurubu, kimə lazımdır o hakimiyyət? İndi ona siz baxanda görəcəksiniz, mən nə cürdə əsəbiyyəm? Neymişsiniz siz? Əbülfəz bəy dedi, o da lazımdır, bu da. Mən dedim, Əbülfəz bəy, o lazımdır, bu da. Kim istəyir gəlsin, mən belə müdafiənə, mən iləyəm, mənim siz də bilirsiniz, gücüm yoxdur. Bəs bunları bura kim gətirir? O illərlə deyirlər, ey, Şuşa getsin, rəhim dedi, başıma güllə vuraram. Bax, həmin 16-sında, Şuşa gedən 8 gün sonra, dedim, burada bu saat, əli silahlı, 4000-5000 əsgərimiz var bizim. Özdə onlar nə tərdir? O bax, könüllülər idi. Müxtəlif müxtəlif siyasi partiyalar. Bəli, siz demişdiniz ki, onlar qayıtmasa başınıza güllə çapacaqsınız. Bəli, mən orada dedim ki, sabah saat 12-yə qədər. Həmin əsgərlər döyüş yerinə qayıtmasalar, mənim biri lazım qalıb. Gəl, burada başıma güllə vurub, illərlə səsimi kəsibdilər. Və millətə elan edib, bir rəhim qazıyıb, deyir ki, Şuşa keçsin, başıma güllə vuraram. Yəni, təsəvvürləyirsiniz, bunu... Amma o adamlar qayıtmadılar səhəri gün 12-yə qədər. Yox, bilirsiniz nətər, əvvəla mən onları yığıb qaytarmaqdan ötürü, mənim mexanizmim yoxudur. Həmin dövrdə təsəvvürləyirsiniz, hərbi tribunal yox, hərbi prokurorluq yox, səhərə məhkəməsi yox, 14-ündə yenə mən səlahiyyətimi aşıb, qaçanları gülləliyin deyə əmir vermişəm. Hanım, o mənim səlahiyyətim deyil, o elə əmiri ancaq Ali Baş Komanda olmadı. Mənim Uşşanın işğalı əlaqədər adı hakim, özü hakimindən çox-çox uzaq. Hüquq elminə yaq altına atmış Ənvər Seyidov məhkəmədə deyir ki, sənin anan namaz üst olubdur ki, həmin əmrinə heç kim güllələnməyib. O sahab bəsidir. Çünki yenə deyim, mən konstitusiyal ahiyyətimi açmışdım. Bax, xanım, həmin o dövrdə ölkədə həz mərclik, bax, yenə deyirəm, bu günləri Ali Baş Komandan deyir ki, miting olmaz,
İndiki rejim 10 şeydə rəhbərləri deyil, olmaz müharibə şəraitindir deyir. Müharibə gedir, sən gedir, aslında gedir. Mən sizə dedim ki, mənim bir də olsun, hazır şey, taborum yoxdur, tam silahlanmış. Bu yaxınlarda da Şuşa doğumlu. Milli Təhlükəsizlik Nazirinin Şuşa şöbəsinin rəisi Əliyev Ağalar Xasayoğlu 24 ildən sonra çıxıb qeyrət sahib olubdu. Hamısı gəlirdi. Deyir, bir çanta mən Qrasova pul vermişəm, amma Şuşanda mən satmışam. Əvvəla bir məntiq var. Satanda kimsə, satırsa pul alar da. Kiməsə pul verməz. Özə deyir, bunun video görüntüsü var. Bu video görüntü 24 ildir. Sonra bu mənim Şuşanı satmağım 24 ildir. Bu qeyrətli, Şuşa doğumlu, Milli Təhlükəsizlik Nazirinin, zabitinin ürəyində nətəri qalıbdır. Və 24 ildən sonra bu uydurulmuş, həyasız yalanı olmuş həqiqət üçün milləti sırmaqda məqsəd nədir? Özə deyir ki, altısında mənim ezamiyyətim qutardı. Mən qayıtdım. Buyurun, dəvət edirəm Əliyev Xasayı, Əliyev ağalar Xasayı oğlunu gəlsin, amma əmək kitabçasında gətsin. Görək ora ezamiyyətə getmişdi, yoxsa Milli Təhlükəsizlik Nazirinin, keçmiş KQB-nin Şuşa şöbəsinin rəisi getmişdi. Bəs özdə deyil, altısında getdim, yalan deyil, cinayət işi var, dördündə qapıları bağlayıb qaçıblar Şuşadan. Bəs Laçında bu qədər xəyanət olur. Bəs KQB nədən ötəridir? Xəyanətin qarşısını almaqdan. 70 il bunlar vardı. 5 ayət müdafiə naziri yaranmışdı. Və bunların hansı məsuliyyətə cəlb olundu? Bax, mən sizə bir iki dənə faktı deyim. Faktların hamısını deməyə bizim vaxtımız olmayacaq. Yox, mən bilirəm. Hamısını deməyəcəm. Amma elə şey var ki, təsəvvürləyin, görün nə gedir. Cild 13, səhifə 71. Şuşanın işğalı haqqındakı cinayət işinin 13-cü cildi 71-ci səhifə. Cabbarov. Zakir Cabbaroğlu, Laçın, onu da qeyd edim ki, ayın altısında, mayın altısında, böyük bir kolon kamaz maşını gəlmişdi Laçına. Bu nədir? Azərbaycanın mərkəzi Bakıdan 600-ə yaxın boş qoşqulu maşını göndəribdilər Laçına və eyni zamanda köçün. Bu təxribatı kim təşkil edir? Kim eləmişdi? Və niyə kim? Bəs istintak niyə bunu tapmadı? İstintak maraqlı idi ki, bir dənə Rəhim Qazıyev orada qurban geçsin. Siz necə hesab edirsiniz? Kim idi o maraqlı? Haşimətə gələn qüvvələr, gəlmək istəyən qüvvələr, büyüsünlər. Bax, təsəvvürləyin, görün, bir dənə polisin əlinə, bir dənə anası ölmüş düşəndə dərisi soyulmamış, bıraxılmır. İndi təsəvvür, həmin dövrdə, cild 11, səhifə 188, Şuşa, Milis İdarəsinin rəisi, onda polis döydü, Milis İdarəsinin rəisi sonradan Laçının şey oldu, üzr istəyirəm, Şuşa deyirəm, Laçının Milis İdarəsinin rəisi sonradan Laçının icra başçısı oldu. Səlmə Vasif İsmailoğlu. Əvvəlki ifadəmdə dediyim kimi, hələ mayın altısından mən bir maşın karvanı geri qaytardım. Ay, hörmətli Milis rəisi, sizin əlinizə adam sağ düşüb salama çıxa bilmir. Onları niyə tutub saxlamadı, sizə kim göndəribdir? Niyə gəlmirsiniz bura? Bax, təsəvvürləyin, hələ bu toya getməlisidir. Cild 24, səhifə 40, Hüseynova Fatma Rasul qızı, Laçının Qaraca həkəndi. 7-si may 92-ci ildə tarixində, hələ saat 14-15-də gündüz, Şuşada nə hücum var, nə şey. Milis işçisi Mehrəliyev mənə bildirdi ki, Fatma, burada niyə oturmursan? Ermənilər Şuşanı işğallayıb Laçına gəlirlər. Bu təxribat. Ay xanım, mən bunların hamısının nətər qarşısını ala bilərdim? Bu müharibəni dövlət aparır. İndi mən bunların hamısını dəvət edirəm. Burada belə ifadələr yüzlərləndir. Mən 11 min səhifə, 51 ciltli ibtidai sintaq materialını bircə-bircə oxumuşum. Çünki o millətimizin taleyidir. Mən də müdafiə naziri olaraq, mən ona məsuliyyət daşıyıram. Bunların hamısının qarşısını almaq və orada Şuşanın Laçın işğaldan saxlamaqdan ötür. Bütün Azərbaycan yumruq, nə təri ki, ayın birində içində bütün Azərbaycan birləşdi. Aprel hadisələr. Elə mi? Amma onda hamısı heydərçilər, ayazçılar, əbülfəzçilər, kreslo uğrunda müharibə fuallar. Və yaxşı, mənim heç nəyim yoxdur. Mənim
o dövrdə könüllü oradan buradan silah alıb döyüşə getmiş qeyrətli namuslu döyüşçülərimiz vardı. Biri Xalq Cəbhəsinin tərəfdarı idi, biri Ayaz tərəfdarı idi, biri Eydəyəndə. Onları yığıb gətiribdilər ki, Azərbaycanın mərkəzinə, Bakıda hakimiyyət uğrunda mübarizəyə. Bax xanım, indi siz mənim oğlum prokurorum. Və mən ədalətimi verir. Mən büyüncü günə kimi deyirəm, gəlin, dəyərli masada oturaq. Oturmurlar. Yox, nədən otursunlar? Bax, dəvət eləmişəm. Bu yaxınlarda İsa Qəmbər də müsahibə verib, adımı da çəkmək istəməyibdi. Sonra da cavab vermişdi. İsa Qəmbər, Pənah Hüseyin, Arif Hazırlı, Sülhəddin Hacıyev, İskəndər bəy, oturaq. Bax, bu millətə deyək, niyə belə oldu? Haqları əvvəla səhvimizi, günahımızı millət qarşısında boynumuza alaq. Səhv eləməsəydi, uduzmazdı. İkinci, bu boyda ağır problemi gənclərin sizin çiyinizə qoyub getirik ki, biz səhvlərimizi ehtiraf eləyək, onlara düz yol göstərək. Nəyi dəyişəcək? Axındır, gedir. Hələ bir bağban, bir ağac əkirsən, onun barını özü yemir. Bu da, bəli, çox böyük səhvlər, amma torpağımızı biz erməyənə qoymağa haqqımız yoxdur. Və bizim əvəz eləyəcək, qeyrətli, namuslu, artıq daha böyük təcrübə mazun gənclərə öz yədiyimiz səhvlərdən nəticə çıxartmağı göstərməliyik. Rəhim bəy, aprel hadisələrinə gələk. Aprel hadisələrindən o üç günlük, ardınca da bir neçə gün sonra yenidən başlanan qısa hərbi əməliyyatlardan nə nəticə çıxardınız? Nəticə, mən çox təşəkkür edirəm ki, o vaxt mənə dəvətləmişdiniz. Mən orada çox təəssüf hiss elədim, yəqin ona da baxsa. Həmin hücum dayanmamalı idi. Bir gün də mən o mövqeydim, onda da dedim ki, Allah xatirinə, Ali Baş Komandan, son ermənini sərhədlərimizdən kənara qovana qədər dayanmayın. Təsəvvür edin, həmin ərəfədə erməni tamamilə psixoloji ruh tükününə düşmüşdü. Qaçırdılar. Biz şansımızı itirdik mi? Üçüncü şansımızı itirdik. Mən yazıcıda sizə dedim orada, biri 92-ci ildə, ikinci şans 95-98-ci illərdə, üçüncü şans bu. Biz son ermənini Azərbaycanın sərhədlərindən kənara qovana qədər getməli idi. Ordumuz ona qadir idi. Gücümüz də var idi. 25 yaşında qüdrətli ordumuz var, təcrübəli ordumuz var və gözəldə silahlarımız var. Xalq ki, birci gündə birləşdi. Ali Baş Komandan da xalqa sövkənib. Mən xalqım. Dedilər ki, ay Rusiya girəcək. O bilef idi. Bizim öz, biz erməni ərazisini işğalına getmirik ki, Ermənistanla Rusiya müttəfiqdir. Rusiya gələr Erməniyə köməyə. Heç bir dünyanın dövlətlərinin tanımadığı quldur, silahlı quldur dəstəsi bizim ölkəmizin içinə giribdir. 8 rayonumuzu viran qoyubdur. Özdə talancılıqla, terrorizmlə məşğuldur. Deyirlər orada narko, biz nəsindən məşğuldur. Nə deyirlər? Biz bunları çıxartmaqdan ötəri beynəlxalq konvensiyalar var. Beynəlxalq hüquq normaları var. Və bunlarla biz istifadə edib qormalıydı. Rus heç cürə bu şey eləməyəcəkdir. Götürək elə Rusun özünə niyə? Rus bəli qüdrətlidir, bizim qonşumuzdur, biz onunla müharibə eləmək istəmir. Amma Rus niyə? Rusiya Federasiyasının içində Çeçenlər də, Tatarlar da çoxu azadlıq istəyirlər. Çeçenlər niyə o günə saldı? Niyə məhv elədi? 1 milyon sayda Çeçenin 400 minini məhv elədi. Biz niyə eləyirik ki? Biz erməni, hələ təsəvvür edin bir nəfər Azərbaycanın Ermənistanda, daha doğrusu Qərbi Azərbaycanda olmadığı halda 50 minə yaxın burada erməni bəsləyirik. Baxın, məmurlarımızın nə qədərin anası, nə qədərin arvadı, nə qədərin xalası, nə qədərin kirvəsi erməni. Da biz nə qədər belə taleyran xalq olmalıyıq. Amma o, mən hesab edirəm ki, prezidentin ətrafında olan və prezidentə düzgün informasiya verməyən adamlar məsuliyyət daşıyır. Başda da prezident olmaqla. Yəni, dövlət başçısı özü də məsuliyyət daşıyır aprel hadisələrinin dayandırılması. Bənədə, mən 11 ay nazir olmuşum, 23 ildir mənim. Daha sövməyən, məni təqqirləməyən yerləri qoymayıbdı. 13 il Ali Baş Komandan 20 ildir, daha doğrusu 23 ildir iqtidarda olan rejim, onun da 13 ilini bilavasitə bugünkü prezident idarə eləyir, hər şeyi bilir. Amma söhbət onda ki, komanda, məsləhətdaşım, xalqın qüdrətini arxasında hiss eləyən prezident dayan əmrinə verməməlidir. Və nəhayət, 2 gün bundan sonra prezident elə bir ifadə işlədi ki, mən çaşdım.
təsəvvürün ərazimizin 20%-ni viran qoyan, 1 milyon qaşqını pis gündə yaşamağa vadar eləyən, şərəfsiz erməninin başında duran səs-səsizəm deyir, mənə xahiş elədi, mən hücum əmrini, dəyan əmrini verdim. Bu nədən başa düşək? Mən bunu başa düşə bilmirəm. Və cənab prezidenti buna kim sövqələyibsə, böyük səhvləyib. Sizcə kim sövqələmiş olar? Komando da mən eləməyəcəm ki. Başqa kim var, kənardan kim təsir var, bilmirəm. Amma bugün onun ətrafında olan komando, təhlükəsizlik şurası var, onun iclası var. Səhkisyon kimdir ki, mənim xalqımın başına boyun açsın. Zəllət zırada xaricləsin ki, deyəm, mən də dayanım. Özdə nə vaxt? Erməni tamamilə mənəvi cəhətdən, ruhdan düşüb. Hamısı Qarabağdan, hətta nəinki döyüş bölgəsinə yaxın, Qarabağdan dərinliklərindən də qaçırlar. Belə bir məqamı, belə Allah verən bir məqamı əldən buraxmaq olardım. Son olaraq soruşum Rəhim bəy. Bir zamanların iddialı bir hərəkatçısı olan Rəhim Qaziyev niyə indi yoxdur siyasi proseslərdə? Heç bir prosesdə yoxdur ümumiyyətlə. Canım, Məbul abi, şimdi, bax, mən bu prosesdə mən sizin çağrımsız gəlməmişəm. İndən aydan bir dəfə müsahibə vermək, prosesə qatılmaq deyil. Bilirsiniz, mən stəkanda fırtına törətməyi sevmirəm. Real hadisə olsun, mən özüm qabaqda gedim. Döyülsəm də birinci mən döyülüm, öldürülsəm də mən döyülüm. Amma mən bəzi siyasətçilər kimi çaban oğlanları qabağa verib, özüm arxada gizlənib, baxmaq, o mənim təbiətimdə yoxdur. Mən nazir olanda da əlimdə silah, ön cəbhədə olmuşam. Mən kabinet xidməti otağımdan çox döyüş bölgələrində olmuşam, bunu hamısı bilir. Amma sadəcə olaraq mən bu, nə qədər ki, müqəddəs torpağımız şərəfsiz erməni tapdağı altındadır, nəfəsim gedir, gəlir, Allah cümlə axtama, silah qalıb döyüşə gedə bilərəm. O, indi prezident günlə alıbaş komandandı. Əmrim, mən birinci qabaqda gedərəm. O söhbə, amma mən kölcədə döyüləm. Stəkanda fırtına törətməyi sevmirəm, bax. Dövrə mətbuatda da çıxış eləyirəm. Mənə hökumət televiziyaları bağlıdır. Təsəvvürləyim, şu an işqalı, dalınırlarsın işqalı, hamısı mənlə danışır. Amma heç biri mənə çağırtdırıb, heç olmasa müddəhimlər kürsündə oturub, mənə sual vermirlər. Hamısı ünvanıma danışır. Bax, bunu mən başa düşə bilmirəm. Kimsənin sualından mən çəkinmirəm. Özü də söz verirəm, mən Allaha sidq ürəkdən varmı inanan adamam. Bildiyimi deyəcəm, səhvimi ortaya qoyacaq. Düzü də olduğu kimi deyəcəm. Yəni, mən bunları məhəttəl qarım. Yəqin ki, siz də artıq mənim haqqımda eşitməkdən bezmirsiniz. Hər yedir Rəhim Qaziyevdən danışırlar. Kəlbəcər getdi, dadaşı irəli çəkdilər, medal verdilər. Kəlbəcərin briqada komandiri Nəcməddin Sadıqovudur. Ondan sonra general verdilər, ondan sonra 23 ildir. Deftənləri 23 ildir, başqərəcah rəisidir. İndi qeyrətli balaların hesabını, bunun üçün bir dənə mərfət, bir dənə əməliyyat keçirdiyi olmuyor. Və nəhayət, bunların hamısının qarşısında söyləm bir dənə mənəm, mən qabul eləyirəm. Amma cəhəsində söyənlər üzümə desinlər, nədir, nədir. Bir də təsəvvürləyin, mən getdim iç zülmü ilə. Mayın 10-da, 92-ci ildə 20 dənə texnika yalvardım, yaxaradım, Qrasov göstəriş verdi burada 4-cü ordunun komandanı Papova. Götürdüm, Moskvadan birbaşa zəng elədim, Allah rəhmət eləsin, Vahid Musayev əşi, Əbiyev onda başqaracaq rəisi, Mavini idi, Səfər Əbiyev. Tez onu göndərim Prişbə, indi o Göytəpədir o yer. Oradan 20 texnika, 10 tank, 10 BMP, tam texnika hazır vəziyyətə gətirildi. Yanacaq çənləri dolduruldu, döyüş komplektləri yığıldı içinə, yəni mərmilər öz xodları ilə gəldilər, platformaya oturdular, dəmir yoluna. Zəncilanda düşəndə, üstündə də nəzarət, 100 nəfər döyüşü bizim. Zəncilan dəmir yolu stansiyasında 20 texnikadan 8-ci yerindən tərpənmədi. Baxdılar ki, xəyanətlə elektrik naqilləri kəsilibdir. Təsəvvürləyim, mən dəli oldum. Mən oradan yevlaqdım, zəng elədim ki, 12-sini götürün, gedin düz Laçın istiqamətlə. Nətər oldu? Səfər Əbiyev, 12 texnikanı və 100 nəfər əsgəri Zəncilanla Qubadlının arasında qoydu, qaçdı. Qaçdı, mən bunu deyirəm. Mən onu işdən azad elədim. Sərəncama istintak başladı. Sonra o dövrdə Sadıqov, Nurəddin, yaxşıdır, general, başqaları rəisi, dedi ki, indi hələ ki, gedir istintak. Bizim zabitimiz yoxdur, istifadələyir. Səfər Əbiyevdə sabahsız döyül, hərbisi döyül. Şifayət qədər nəzəri sabahdı var. Onu briqada göndərdik,
Naxçıvana. Gəldi ondan sonra həmin döyüşçüləri 20 texnikanı qoyub qaçan səfərə bir 18 il nazir oldu. Tamam. General Polkovnik oldu. Rəhim Qazıyev çenə də döyülürsün, mən döyülməkdən, söyülməkdən və elədiyim səhvdə ehtiraf eləməkdə mən qorxmaram. Amma gəlsin nə görə? Rəhim Qazıyev. Əvvəl hamı deyir Rəhim Qazıyev şuan satıbdır. Xanım, son olaraq deyim ki, mənə vətənə xəyanət maddəsi verilməyibdir. Mən bunu hüquqşünaslar üçün deyirəm. Baxsınlar, köhnə cinayət məcəlləsindən 255V, təzi ilə 341.3, 188 prim köhnə ilə, təzi ilə 179.3.2, köhnə ilə 220.2, təzi ilə 228.1 maddələri verilibdir mənə. Ulan, heç birində vətənə xəyanət yoxdur. Və niyə məni bu adından itham eləyirlər? Yoxdur. Sonra vətənə xəyanət eləyəni də, çox xahiş eləyirəm, səbirlə qulaq asım, çünki bu tarixdir. Mən hamıya müraciətlədim ki, ikinci məhkəmə Bakının ən böyük zalında möhtərəm şəhidlərimizin ailəsi, bizim qürur yerimiz olan qazilərimiz və qaçqınların nümayəndəsi gəlsinlər, böyük zalda vətənə xəyanətdə iddiam olunan şərəfsizdə kimsə orada hamısı yığılsın. Vətənə xəyanət eləyən adamı da Bakıdan 80 km kənarda, uzaqda, Qapalı Qobustan həbsxanasında açıq məhkəmə eləyərlər. Qapalı Qobustan həbsxanasında açıq məhkəmə 20-ci əsrin ən yaxşı lətifəsidir. Bundan yaxşı lətif olunmaz. Qapalı Qobustan həbsxanasında açıq məhkəmə nə dəyər ola bilər? Hətta məhkumlar da gəlib baxa bilmir. Çünki olan hamısı ayrı-ayrı hücrələrdədir, kameralardadırlar. Zorla jurnalistləri biz buradan yığıb apardı, onu da çoxunu buraxmırdılar. Bax, budur xanım, mən həmişə hazıram. Qeyrətli balalarımızın, o şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Qürur yerimiz olan qazilərə baş əyirəm. Amma büyüsünlər, mən həmin dövrdə ziyalılara, Qarabağ təşkilatının hamısına rəsmi yazdım, yazılış, Allah xatirinə bunun tələb eləyin. Heç oradan bir məhkəmiyə gəlmədi. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız keçmiş nazirlərdən Rəhim Qazıyev idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.